Prezident İlham Əliyev martın 3-də Qazaxda əhəng zavodunun açılışında iştirak edib. 2000-ci ildə yəni 3 sistem və 24 məhsul qrupu üzrə mal bura istehsal edirik. 1500-dən çox məhsul çeşidi var, 200-dən çox ticarət markamız var. 800-ə yaxın işçi çalışır. MDB ölkələrindən məhsul ixrac edilir. Daxili tələbat necə ödənilir? Tam? Bəli, bəli. Nano və smart texnologiyalar tətbiq olunur. Faz natural dünyada patentləşdirilmiş ixtiralarımız var. Bu bizim əhəng zavodudur, cənab prezident. Müəssisənin adı Azərlay Məhəng Zavodu, hal-hazırda. Layihənin ümumi dəyəri 15 milyon manatdır. 9 milyon manat güzəşli kredit götürmüşük və İqtisadiyyat Nazirliyi tərəfindən dəstək olunur, təşviq sənədi verilib. 2 milyon manata qədər orada ƏDV rüsumlardan azad olunub. Yəni, bu İqtisadiyyat Nazirliyinin burada böyük dəstək olub bizə. Əlbəttə, buna görə sizə minnətdar olmaq lazımdır. 250 nəfər? Bəli, 250 nəfər, 2 xətt üzrədir, 1 xətt üzrə 150. Fakt bir xətti bizə. Prezident İlham Əliyevə şirkətin hazırda icra edilməkdə olan və perspektiv layihələri barədə məlumat verildi. Bildirildi ki, daş şunu zavodu və gips löfə zavodu artıq icra olunma mərhələsindədir. Perspektiv layihələrdə isə illik istehsal gücü 300 min ton olan zənginləşdirilmiş kvars qum zavodunun və illik istehsal gücü 200 min kubmetr olan yüngül bloklar zavodunun tikilməsi nəzərdə tutulur. Bu zavodların yaradılmasına ümumilikdə 90 milyon manat investisiya qoyulacaq və dövlətin güzəşli kreditlərindən də istifadə olunacaq. Zavodların yaradılması nəticəsində minə yaxın daimi iş yeri açılacaq. Dövlətimizin başçısı Azərlayım əhəng zavodunu işə saldı. Prezident İlham Əliyev Azərlayım əhəng zavodunda istehsal edilən məhsullara baxdı. Bu məhsullar müasir standartlara cavab verməklə yanaşı, həm də Azərbaycan brendi kimi ölkəmizin iqtisadi potensialını dünyaya nümayiş etdirəcək. Müəssisədə quraşdırılan müasir avadanlıqlar hesabına məhsullar yüksək keyfiyyəti ilə seçiləcək. Zavodda əsasən yerli xammaldan istifadə olunacaq. Hazırlanan məhsulların 60% daxili bazarın tələbatının ödənilməsi, 40% isə ixracat üçün nəzərdə tutulur. Bu zavodda istehsal olunan keyfiyyətli əhəng məhsullarından metallurgiya, qida, əzacılıq, su təmizlənməsi, kənd təsərrüfatı, səhiyyə, kimya, plastik məhsullar, şüşə və mədən sənayeləri kimi vacib sektorlarda istifadə edilir. Zavodda istehsal olunan yeni növ Azərlayım Suvaq üçün əhəng məhsulu inşaat sektorunda inqilabi yenilikdir. Müəssisənin istehsal prosesində ekoloji təmiz məhsul əldə etməyə və enerjiyə qənaətə xüsusi diqqət yetirilir. Bu isə öz növbəsində məhsulun maya dəyərini aşağı salır. Sonra Prezident İlham Əliyev rayon ictimaiyyətinin bir qrupu və zavodun kollektivi ilə görüşdü. Zavodun açılışı münasibəti ilə ilk növbədə sizi təbrik edirəm. Çox şadam ki, şirkətiniz yeni zavodun ərsəyə gəlməsində fəallıq göstərib və beləliklə ölkəmiz üçün, xalqımız üçün çox önəmli bir töhfə verib. Artıq bir neçə zavod fəaliyyətdədir və mənim də tövsiyəm o idi ki, bütün sərmayələr Azərbaycana qoyulsun. Sizin başqa planlarınız var idi. Və mən sizin fəaliyyətinizlə mütəmadi olaraq tanış oluram. Çünki yeni açılan sənaye müəssisələrinin hər biri çox önəmlidir. Xüsusilə o müəssisələr ki, daxili tələbatı ödəyir və eyni zamanda ixrac yönümlü məhsullar buraxır. Ona görə mən eşidəndə ki, sizin xarici ölkələrə investisiya planlarınız var. Mən dedim ki, buna etiraz eləmirəm. Çünki indi Azərbaycan şirkətləri həm özəl, həm dövlət xaricə də sərmayə qoyur. Ancaq ilk növbədə Azərbaycanda müəssisələrin yaradılması məqsədə uyğundur. Ki, iş yerləri yaradılsın, yerli istehsal inkişaf etsin, idxaldan asılılıq azalsın və ixrac yönümlü məhsullar ortaya çıxsın ki, bu da ölkəmizə valyuta gətirsin. Və bugün mənə bu stendlərdə göstərilən təqdimatda görürəm ki, doğrudan da şirkətin fəaliyyəti çox geniş miqyaslıdır və yüzlərlə iş yerlərinin yaradılmasına gətirib çıxarıb, xüsusilə bölgələrdə. Təkcə bu yeni əhəng zavodunda 150, ondan sonraki mərhələdə 250 işçinin işlərə cəlb edilməsi nəzərdə tutulur və beləliklə vətəndaşları işlə təmin etmək üçün yaxşı imkanlar var. O ki, qaldı sizin gələcək planlarınıza, əminəm ki, dövlətin dəstəyi ilə bu planlar həyata keçəcək. Çünki bu zavodların və sizin fəaliyyətinizin səmərəli aparılması üçün dövlət öz tərəfindən maliyyə dəstəyi göstərib, güzəşli şərtlərlə
kreditler ayrı, ama elbette ki esas yükü siz öz üzerinize götürmüşsünüz. Bu da təbiidir. Dövlət isə her zaman sahibkarların yanında olacak. Sahibkarlığın inkişafına bundan sonra da büyük təkan verecek. Bugün ölkəmizdə sermaye iqlimi çok müsbətdir. Ve təsadüfi deyil ki, keçen il ölkə iqtisadiyyatına 13,5 milyard sermaye vuruldu. Bu ilde bu proses devam ettirilir ve sermayenin büyük hissesi yerli sermaye. Onu gösterir ki, yerli şirketler artık ayakta mühkəm dayanabilir ve devletin desteğiyle bu işler devam ettirilecek. Tekçe sahibkarlığın inkişaf fondu xəttiyle 2 milyard manat məbləğində sahibkarlara güzəşli kreditler verilib ve bu kreditlerin hesabına 10 minlərlə yeni iş yeri yaradılmıştır. Bizim investisiya iqlimimizin müsbət olmasını Dünya Bankı da qeyd edir və biz bu reytinglərdə 20 ən islahatçı ölkə sırasındayıq və əlbəttə ki, buna nail olmaq üçün çox düşünülmüş siyasət aparılmalıdır və əminəm ki, təkcə Dünya Bankı yox, eyni zamanda yerli sahibkarlar da aparılan islahatları görürlər və bəyənirlər. Çünkü sahibkarlar için esas mesele düzgün kaydaların tətbiq edilmesidir. Ve devlet siyaseti bu istiqamette bir mənalıdır. Bütün sahelerde, o cümleden maliye ve iqtisadi sahede tam şeffaflık temin edilmelidir. Ve bu şeffaflık hesabına tekçe keçen il vergi ve gömrük organları prognozdan elave 1 milyard manat büdcəyə daxil ediblər. Və baxmayaraq ki, bu ilin büdcəsi rekord həddə çatıb. Azərbaycan tarixində bu ölçüdə, bu böyüklükdə büdcə xərcləri olmayıb və büdcəyə hazırlıq dövründə çox geniş təhlil işləri aparılıb ki, proqnozlar nədən ibarət olacaq? Proqnozlar keçən ilə görə artırılıb. Buna baxmayaraq, yanvar-fevral aylarında vergi organları prognozdan əlavə 180, gömrük organları isə 70 milyon manat əlavə vəsait büdcə daxil ediblər. Bütövlükdə 250 milyon, cəmi 2 ay ərzində. Nəyin hesabına? Şəffaflıq, dürüstlük, təmizlik və vergi bazasının genişləndirilməsi hesabına. Ona görə sahibkarlar da bu işlere tam destek vererek hem öz maliyyə imkanlarını genişlendirecekler, onlarda əlavə vəsait toplanacak. Bu vəsaiti de ilk növbədə Azərbaycana koymak lazımdır. Ve eyni zamanda bu müsbət tendensiyalar kölgə iqtisadiyyatına da büyük zərbədir. Kölgə iqtisadiyyatının həcmi kəskin daralır ve prognozdan əlavə yığılan vəsait bunun bariz nümunəsidir. Daha da daralmalıdır. Qeyri-rəsmi məşğulluq olmamalıdır. Əminəm ki, sizin müəssisədə bu yoxdur. Bütün işçilər əmək müqavilələri bağlamalıdır. Və yenə də deyirəm, işçilərə, bütün işçilərə üst tutub deyirəm ki, əgər hansı sahibkar sizi qanunsuz işə cəlb etmək istəyirsə, buna razı olmayın. Çünki siz pensiya almayacaqsınız və icbari tibbi sığorta ilə təmin olunmayacaqsınız. İcbari tibbi sığorta isə bu ildən başlayaraq mərhələli yollarla tam ölkəmizi əhatə edəcək. Ona görə qeyri-rəsmi işləyən hər bir vətəndaş bundan məhrum olacaq və gedib onda tibbi xidməti almaq üçün pul verməli olacaq. İcbari tibbi sığorta artıq pul vermə praktikasına da son qoyacaq tamamilə. Çünki bugün bizim hələ də əfsuslar olsun ki, bu sahədə ciddi problemlərimiz var, pozuntular var. İcbari tibbi sığorta onun qarşısını alacaq. Eyni zamanda qeyri-formal məşğulluğa qarşı da ciddi mübarizə üsulu olacaqdır. Ona görə bugün bu zavodun açılışı bir də onu göstərir ki, ölkəmizdə düzgün iqtisadi siyasət aparılır, tədbirlər nəticə verir və bunu biz real nəticələrdə görürük. Çünki bizim iqtisadiyyatımız özəl sektor hesabına
inkişaf etməlidir və dövlət sadəcə olaraq şərait yaratmalıdır, infrastruktur layihələri həyata keçirməlidir ki, sahibkarlar daha həvəslə bu işlə məşğul olsunlar. Bax, Qazax rayonunda əgər elektrik enerjisi ilə problem olsaydı, bugün bu yoxdur, 100% təmin olunur. Qazlaşma ilə problem olsaydı, bu da yoxdur, 100% Qazax rayonu qazla təmin edilib, qazlaşma 100%-dir. Yollarda problem olsaydı, bugün yolların 85%-i təmirlidir. Heç bir sahibkar bura gəlib pul qoymazdı. O cümlədən də siz. Başqa yer tapardınız, gedərdiniz başqa ölkələrə, xaradakı bu infrastruktur var. Ona görə bunu biz yaratmışıq ki, insanlar yaxşı yaşasınlar, rahat və sahibkarlar vəsait qoysunlar. Bax, mənə icra başçı deyir ki, Daşsalaqlı kəndində 3 böyük müəssisə var. Bu müəssisələrdə 1300 adam işləyir. Kəndin əhalisinin sayı 10.000-dir, 1300-ü burada işləyir. Bax, budur bizim gördüyümüz işlər və sahibkarların gördüyü işlər. Ona görə sahibkarlara dövlət, mərkəzi orqanları daim dəstək göstərməlidirlər, yerli icra orqanları daim dəstək göstərməlidirlər, onların problemləri həll olunmalıdır. Mənə indi məlumat verilir ki, biz indi yeni yol çəkmişik, amma bu yük maşınları o yolu dağıda bilər. İndi alternativ bir yol yük maşınları üçün. İndi mən tapşırıq verəcəm Azərəvtoyol şirkətində, amma məni eşidirlər. 2 kilometr uzunluğunda yeni yolun çəkilişi təmin edilməlidir ki, kənd yolu normal qalsın və deformasiya uğramasın. Belə, bir daha sizi təbrik edirəm, yeni uğurlar arzulayıram. Belə müəssisələri yaradın ki, mən gəlim sizinlə birlikdə bunların açılışına iştirak edin. Sonra Azərlaymə Həng Zavodunun icraçı direktoru Fuad Bəşirov çıxış etdi. Cənab Prezident, Qazax rayonuna və zavodumuza xoş gəlmişsiniz. İcazənizlə kənd cəmaatı adından və kollektivimiz adından sizə səmimi salamlarımızı çatdıraq. Bu çox sevindirici bir haldır ki, artıq üçüncü dəfədir ki, siz Daşsalaqlı kəndində böyük bir müəssisənin açılışında iştirak edirsiniz. Və bugün ölkəmizin bütün regionlarında, bölgələrində ölkəmizin siması dəyişir. Və bunu hər birimiz öz gündəlik güzəranımızda da hiss eləyirik. Cənab Prezident, bugün təkcə şəhər mərkəzlərində, rayon mərkəzlərində deyil, hətta ucqar kəndlərdə belə hər bir problem sizin diqqət mərkəzinizdədir və daim nəzarətinizdədir. Və təsadüfi deyil ki, düşmənlə üz-üzə olan bir yerdə, dağ kəndi olan Daşsalaqlı kəndində belə bir açılışı biz həyata keçiririk. Və onu da qeyd edim ki, biz bu zavodda 15 milyon dollar sərmayə qoyulub, bunun 9 milyonu dövlətimizin dəstəyi hesabına başa gəlib və eyni zamanda İqtisadiyyat Nazirliyinin dəstəyi ilə də biz təşviq sənədi də almışıq bu layihə üçün. Və bugün 250 iş yerinin açılması nəzərdə tuturuq, orta aylıq əmək haqqı da 500 manat olacaq. Və mütəxəssislər sahəsində isə 1000 manat, 800 manat əmək haqqı alanlar da var. Və bu əhalinin də, işçilərin də əksəriyyəti Daşsalaqlı kəndindəndir. Və burada maraqlı bir məqam var ki, bugün elə ailələr var ki Daşsalaqlı kəndində. Hər iki valideyn müasir zavodda işləyir, övladını da bağçaya qovmaq imkanı yaranıb. Bu nədən irəli gəlir? Bu yüksək infrastrukturun yaradılmasından, müasir bağça və məktəblərin yaradılmasından irəli gəlir. Bu eyni zamanda bir mədəni inqilabdır. Və bugün artıq mədəni yanaşma da dəyişir. Və bütün bunlar sizin gecə-gündüz bilmədən böyük əzimlə hər bir vətəndaşınızı düşünməyin nəticəsidir. Və bir məsələni də qeyd edim ki, və bugün bu zavodun tikilməsində biz Alman, İsveçrə mütəxəssislərinin biliklərindən də istifadə etmişik. Ancaq bugün əminliklə deyə bilərik ki, o mütəxəssislər gedib, onların dəstəyi olmadan yerli yetişən kadrlar bu işi öz güclərlə həyata keçirirlər. Və bundan da əlavə, bunların da əksəriyyəti gənclər təşkil edir. Məsələn, mən özüm dövlətimizin dəstəyi ilə Almaniya və İngiltərədə təhsil almışam, İqtisad üzrə fəlsəfə doktoruyam və bugün idarə etmədə iştirak edirəm. Və mən tək nümunə deyiləm. Mənim kimi bugün bu müəssisədə fəhləlikdən başlayıb, mütəxəssis səviyyəsində qalxan çoxsaylı insanlar var. Ona görə sizin gənclərlə bağlı olan dövlət siyasətinə və gənclərə göstərilən bu qayğıya görə sizə dərin minnətdarlığımızı bildiririk. Və bir daha bütün kollektivin adından sizə can sağlığı və təşəkkürümüzü bildiririk və sizi əmin edirik ki, öz uğurlarımızla sizin siyasətinizə dəstək verəcəyik və etimadınızı doğrulacaq. Allah sizi qorusun, çox sağ olun. Çox sağ olun sizə. Can sağlığı.